Sabahınız hayır olsun. Hürmetli tamaşaçılar, ekran karşısında bizi izleyenler. Tabii ki biz yeni efirdeyik ve bugün de çok çok önemli konaklarımızla beraberiz. Bu kadar güzel sənətkarları, değerli sənətkarları bir araya toplamamızın bir məqsədi var. Azərbaycan musiqisini düzgün yaşatmaq. Ve biz isə başladıq. Zaman vaxt itirmədən bura yenə qonaqları salamlayıram. Bir özünüzü alqışlayın. Keçən dəfəki veriliş üçün alqışlayın. Təəssüratlar gözəldir. Biz verilişdən öncə də paylaşırıq təbii ki veriliş haqqında fikirlərimizlə, amma verilişimizin eksperti Flora Kərimova, xoş gəlmisiniz verilişimizə. Və musiqi var, gözəl musiqilərimiz var, bəstəkar mahnılarımız var. Amma bu musiqiləri illərlə yaşadıb bizə olduğu kimi təqdim edən insanlar var olun. Və Ağa Cəbrayıl müəllim Abbasəliyev var olun. Çox sağ olun. İstərdim ki, elə zaman vaxt itirmədən Flora xanıma, elə Flora xanım sizdən başlayaq, təsvirlərinizi paylaşın, zəhmət olmasa. Sağ olun qızım. Çox ləhcəli Azərbaycanımızın bir şax dili var. O da mədəniyyət dili. Əbədiyyət dili və ədəbiyyət dili, mən düz dedim. Və musiqimizi, muğamımızı qoruyan mahnılarımız var, o muğamdan qaynaqlanan musiqilərimiz var. Qızım, ATV çox böyük və məsuliyyət bir problemə çiyinin, o problemə çiyinində indi gəzdirir və düşünürəm ki, sizə bir aparıcı kimi, bu verilişin müəllifi kimi ATV-yə bu səyə görə həmin çox sağ ol deyirik hamımız. Həmin də bu verilişə mədəniyyətimizlə, dürüst sözümüzlə və sayğımızla bir-birimizə dəstək verməliyik və verəcəyik de inşallah. Düşünürəm ki, bu bir nümunə olacaq və nümunə qalaraq çox böyük bir ömür sürəcək bu veriliş. Çünki çox lazımdır veriliş. Və mən bir deyirsiniz sənətkar, çox sağ olun. Sənətkar kimi elimin, obamın adından sizə çox sağ ol deyirəm. Çox zənglər olur, çox təşəkkürlər olur hər birimizin ünvanına və ən çox da təşəkkür kanalın və sizin ünvanınadır deyək. Mən də sizə o adlara doğru sizə çox sağ olun. Var olun, çox sağ olun. Azərbaycan səhnəsində çox dəyərli sənətkar Ağa Cəbrayıl müəllim. Buyurun. Mən onu deyə bilərəm ki, o bizim tanımadığımız insanlardan başqa, o zənglərdən başqa dönən çox bir dəyərli sənətkarımız, xalq artisti, İstiqlal Ordenini Arif Babayev bu veriliş haqqında o qədər gözəl sözlər dedi. Arif müəllim, inşallah təbii ki, burada dəyərli sənətkarlarımızı bir ekspert kimi dəvət edəcəyik. Bəli, bəli. Bir günlərin bir günündə. Arif müəllim, Allah da Allah sizə can sağlığı versin. Var olun. Dünyalar qədər çox sevdiyimiz Azərbaycanın çox dəyərli sənətkarısınız. Allah da Allah ömrünüzü o qədər uzun eləsin ki, çox təşəkkür edirəm. Bax, bu verilişlə bağlı fikirlərinizi bildirdiyiniz üçün. Və buyurun, Ağa Cəbrayıl müəllim. Və ona görə mən bunu qeyd elədim ki, yəni professional aləm bu verilişi qabul eləyibsə, deməli, tamaşaçılar hamısı sevinir. Bu mahnıları uşaqlıq vaxtında hamısı eşidənlər, indi o yaşlılar hamısı babadılar, nənədilər. Mən ona görə deyirəm ki, bu gənc nəsil oturub burada, bu insanlar üçün onların valideynləri buradakı mahnıları eşidiblər vaxtında. İndi onlar həmin bu mahnıları təzə versiyada, təzə ifalarda eşidirlər. Buna görə də mən kanalın rəhbərliyinə və sizə təşəkkür edirəm. Çox sağ olun. Bir daha. Bir daha qeyd etmək istəyirəm ki, bizim verilişin musiqili redaktoru Ağa Cəbrayıl müəllimdir. Və təbii ki, bu cür gözəl ifaları burada ekspromptum belə təqdim etməyimizin yeganə bir sirri o qızıl açar Ağa Cəbrayıl müəllimin əlindədir. Və buyurun, Əli müəllim. Biz Sovet dönəmində bu mahnıları oxuyurduk. Ağabacı Rızayevanın, Qəmbər Hüseyninin. Yəni, bilirsiniz, Hacıxan Məmmədovun, bilirsiniz, yəni ki, bu insanlar, misal, Ağabacı Rızayevanı gənclər tanımırlar. Amma o gözəl bəstəkardır. Onun o qədər gözəl mahnıları var ki, onlar, yəni ki, bugün ATV çox sağ olsun ki, bütün kanallara nümunə olaraq siz
bu mahnılara məhz yer verirsiniz. Ve sağ olsun Ağa Cəbrayıl ki bizim hamımızın yadımıza bir daha bu mahnıları salır. Minnətdar Ağa Cəbrayıl. Zöhrə xanım, təəssüratlarınızı eşitək, ama qısa-qısa hamı təəssüratlarını bildirsin. Çok büyük təəssüratım var, onu xırdalamaq istəmirəm. Mənim Facebook səhifəmə dünyanın hər yerindən yazıblar. Kaliforniyadan yazıblar ki, biz səhər saat 8-də baxmışıq o verilişə. Ruhi qıda böyük zövq almışıq. Uzun ömür arzulayıblar bu verilişə. Sağ olsun ATV kanalı. Biz size teşekkür ederik. Ne yaxşı ki bizimləsiz. Və Zöhrə Abdullayeva, Azərbaycan Səhnəsinin Əməkdar Artisti. Alqışlar Reyda. Buyurun Zakir Əliyev. Çok değerli sənətkar. Bir daha salamlayıram tamaşaçıları, bizi izleyen tamaşaçılarını ve bugün burada iştirak edilen bütün müğənnilərimizi. Arzu edirəm ki, bugün öbürü verilişlerden de güzel ifalar inşallah xalqımıza təqdim edelim. İnşallah, teşekkür ederim. Bəsti xanım, hoş geldiniz. Bəsti xanım, sevdiği Azərbaycan səhnəsindən əməkdar artisti, buyurun. Valla, mən də deyilən sözlərə qoşuluram. Çox gözəl, çox doğru sözlər deyildi. Bu veriliş haqqında mənə də çoxlu zənglər oldu. Doğrudan deyirəm, o qədər mənə gözəl sözlər deyildi ki, bax, məhz bu verilişə görə. Və məndən xahiş elədilər, bunu mən səmimi deyirəm. Məndən xahiş elədilər ki, burada sizə, Ağa Cəbrayıl müəllimə, Flora xanıma, bütün iştirakçılara, gözəl müğənnilərimizə, hamısına möhtəşəm salamlarını yetirdilər. Mənim də borcum deməkdir. Teşekkür ederim. Firuzə xanım, İbadova, Azərbaycan səhnəsinin gözəl xanım, əməkdar artist, buyurun. Səssiz qalmışsınız həmişə. İstəyirəm bu dəfə danışasınız. Yəni bu verilişdə istəyirəm ümumiyyətlə Firuzə xanım danışsın, eşidək. Mən öncə bu layihəni ərsəyə gətirən insanlara çox təşəkkür edirəm. Sizə, bizim dəyərli sənətkarlarımıza, Flora xanım sizə, Ağa Cəbrayıl müəllimə. Burada əyləşən bizim bəli, gənc amma çox istedadlı professional musiqiçilərimizə, dəyərli müğənni dostlarıma. Mən təzədən həyata qayıtdım. Təşəkkür edirəm. Mən tam səmimi deyirəm. Çox sağ olun. Təşəkkür edirəm. Çox sağ olun. Almaz xanım Orucova, buyurun. Əməkdar artistimiz. Almaz xanım, buyurun. Çox sağ olun Nanə xanım. Bax, belə gözəl layihə üçün, belə gözəl veriliş üçün. Təbii ki, ATV kanalına minnətdarıq, sizlərə minnətdarıq ki, belə dəyərli veriliş ərsəyə gəlib və belə gözəl musiqilər səsləndiyi üçün də Ağa Cəbrayıl müəllimə minnətdarıq və arzu edirik ki, bu veriliş çox-çox uzun ömürlü olsun, axarlı olsun. Teşəkkür edirik. Könül xanım Kərimova, sizi irəliyən verilişlərimizi maraqlı bir sürpriz gözləyir. Ağa Cəbrayıl müəllimlə bərabər o sürprizi hazırlamışıq. Bəli, növbəti verilişdə sizi açıqlayacaq sürprizi. Xoş gəldiniz verilişimizə. Çox dəyərli bir sənətkarımız Könül xanım, buyurun. Çox sağ olun, Nana. Təşəkkür edirəm. İnanın ki, bayaq elə verilişdən öncə mən Zakirə deyirəm ki, mən bu qədər verilişlərə çıxmışıq, bu qədər səhnədə olmuşuq, bu qədər təşəkkür görməmişdim. Telefonda inanılmaz dərəcədə ardı arası kəsilmirdi. O yüzden elə biz hamılıqla birlikdə sənə təşəkkür edirik. ATV kanalına təşəkkür edirik. Allah təala sizin kimi sənətkarlarımızı var eləsin. Səməd Səmədov, Azərbaycan səhnəsinin xalq artisti. Xoş gəldiniz verilişimizə. Özünüzə məxsus yeriniz var bu verilişimizdən. Buyurun Səməd müəllim. Madam ki bizi bütün dünya izləyir və mən deyirəm salam Azərbaycan, salam Azərbaycanlılar, dünya Azərbaycanlıları, bizi izləyən Azərbaycanlılar. Telekanalı, ATV-ni çevirməyin. Bugünkü veriliş daha da zirvəli olacaq. Teşekkür ederim. Çok sağ olun. Elnarə xanım, təqdim edim de sizi. Mən onu demək istəyirəm ki, Nanə, əvvəla əcəb mübarək, çox mübarək olsun sizin verilişiniz. Ondan da burada oturan və gələcək sənətkarlarımıza, sənətkarlarımız ümumiyyətlə hamısına uğurlar arzulayıram. Allah işinizi avant eləsin. Teşekkür ederim. Çok sağ olun. Elnarə Abdullayeva, Azərbaycan səhnəsinin əməkdar artisti və ən əsası odur ki, bunu dönə-dönə vurğulayıram və vurğulamalıyam. Heydər Əliyev adına sarayı 2 gün anşlaqla çoxunda sizi getmişiz. Doğru, bunu yəni vurğulamaq lazımdır. Belə məsələləri vurğulamaq lazımdır ki,
Nazım Əlim, hoş gəlmişsiniz Nazım Pişiyarı. İlk öncə mən də qoşuluram bütün bu burada söylənilən yəni verilişlə bağlı fikirlərə və sözün əsl mənasını mənə də çox səngilər olub. Amma mən bir balaca istirəm qayıdım keçən verilişə. Deməli, orada çox hürmət elədiyim iki insan, həm sənətlərinə hürmətim var, həm şəxsiyyətlərinə. Biri Almaz xanımdır Orucova, biri də Samir Piriyevdir. Onlar Tofiq Quliyevin Darıxma mahnısını ifa elədilər və mən o mahnının doğrudan da təsiratı altında həmən gün oldum. Amma axşam evə gəldim və söhbət müzakirə evdə oldu. Bəs yoldaşım soruşdu ki, bəs necə oldu? Dedim ki, bəs mən hələ də o mahnının təsiratı altındayam. Yəni necə Samir, dostumuz Samirlə Almaz xanım ifa elədilər. Dedim, bəs Zeynəb xanımın bəs gözəl mahnısını bəs darıxma. Dedi, bəs sən bilirsən ki, o mahnının ilk ifaçısı Flora Kərimova ilə Akif İslamzadə olub. Mən bunu bilmirdim sözün açığı. Mən yəni bilmirdim bunu. Mən bunu bildim və Bir daha valeh oldum ki, amma demədiniz bu buna. Mahnının sən demə ilk ifaçıları. Mən deyim sizə qızım niyə demədim. Çünki mən o mahnıya aid irağım oldu və pərt eləməmək üçün demədim ona. Çox üzr istəyirəm. Bir də onu demək istəyirəm ki, doğrudan da sözün əsl mənasını Bəğzi Zöhrə xanım söylədi. Bəli, dünyanın hər bir yerindən bizləri izləyirlər və mənim xüsusi salamlarım Cəbrəl müəllim sizədir. İsraildən olan dostlarımız dönə-dönə məndən xahiş ediblər ki, Cəbrəl müəllimə bizim salamlarımızı çatdır. Təşəkkür edək. Fədailaşın, buyurun. Mən də hər kəsi salamlayıram. Nane xanım, sizin apardığınız verilişlər hamısı gözəl olub, hamısı baxımlı olub. Çünki siz profesionalsınız. Çox sağ olun. Yəni, aparıcıların içində sayılan, seçilən aparıcılardansınız ki, profesional. Ona görə də siz hansı layihəni boynunuza götürsəz, inanıram ki, yəni, yaxşı olacaq, yaxşı olur. Və mən istəyirəm ki, qeyd edəyim ki, Ağa Cəbrəl müəllim olan yerdə oxumamaq qeyri-mümkündür. Sizə təşəkkürümü bildirirəm ki, belə gözəl sənətkarı, Flora xanım kimi böyük sənətkarımızı dəvət eləmişsiniz və buradakı gözəl sənətkarları dəvət eləmişsiniz. Bu elə bir verilişdir ki, həqiqətən adamın ürəyi açılır. Əlbəttə, mənə də çox səngilər gəldi hamı kimi. Çox gözəl təsiratlar. Təşəkkür edirik. Uzun ömürlü olsun. Bugün, ümumiyyətlə, səhnədə Ağa Cəbrəl müəllim, mənim həmyaşlılarım var. Yəni, onlar da sizin elə biz verilişdən öncə görüşəndə Əlim müəllim də bunu vurğuladı. Digər sənətkarlarımız da, Zöhrə xanım da məsələn dönə-dönə bunu söylür ki, var, gözəl oxuyanlar var. Bugün həqiqətən də gözəl oxuyan bizim gənclər var. Artıq onları gənc demək də olmaz, çünki uzun illərdir artıq səhnədədir. Yenə də sənəti böyük olan insanlar axı çox az danışır həmişə. Sənəti böyük olub, az danışan burada Rüstəm Zeynalını mən özüm bugün dəvət etdim. Nəyə görə? Rüstəm Şiron qrupu ilə bərabər bizim verilişlərə gələndə onunla bərabər bugün sol ifaçı kimin özünü tanıdan, özünü sevdirən bir çox adı sayıla biləcək müğənnilər var. Və musiqi alətinin müşayiəti olmadan akapella şəklində Azərbaycan musiqisini, bax bu insan bir neçə dəfə bizim verilişlərdə maaş etdirib. Rüstəm, mən çox şadam sən bugün bizimləsən. Çox sağ ol ki, bizim verilişdəsən. Və niyə mən bugün Rüstəmi dəvət etdim? Çünki Rüstəm gəlməli idi. Birinci, bax, o sıradan birinci Rüstəm gəlməli idi bura. Rüstəm, buyur. Hər bir zürədən salamlayıram. Mənim əzizim Nanə. Hamı bilir ki, mən səni nə qədər çox istəyirəm. Qarşılıqladım. Və gəldim, gördüm ki, sənətkarlar əyləşib burada, utandım biraz. Və bu sənətkarlar haqqında mən heç nə deyə bilmərəm. Çünki mən burada ən yaşda kiçiyəm. Heç bir söz söyləyə bilmərəm. Sadəcə deyirəm ki, sənətkarlardırlar da, onları xalq sevir, onları xalq tanıyır. Hər biri profesional sənətkarlardır. Biz söz deyə bilmərik. Ancaq biz onları dinləyirik, onların ifasından biz bəhrələnib və yeni interpretasiyada, yeni aranjımanda xalqa təqdim eləməyə çalışırıq həmin musiqiləri. Çox sağ ol, çox sağ ol istəyirəm. Vaqif Gəraizadə Məktəbinin ən variz nümayənələrindən biri qarşımızdaydı. Vaqif müəllimi də buradan salamlayırıq yeri gəlmişkən. Başlayaqmı, Flora xanım, cazənizlə? Ağa Cəbrəl müəllim, başlayaqmı? Başlayaq. Mən düşünürəm ki, artıq gözəl müziklər dinləmək lazımdır. Zamanıdır.
Azad'a xayiş edirəm, Azad qutumuzu gətirsin. Teşekkür ederim Azad. Çok sağ ol. Zöhrü Hanım'ın zərfindən görək karşı tərəfdən kimi adı çıxır? Aha. Fədaya. Fədaya Laçın, alqışlayaq. Zakir Əliyev, buyurun. Bəh, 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 bəh. Bəh, bəh, Elnarə Abdullayeva. Əlimir Əliyev. Can qardaşım, Nazim. Şəkili göstərin Əlim Əli. Ya Allah. Bəsli xanım Sevdiyeva, buyurun. Bəli. Sizin zərfinizdən. Ay, Gönül xanımı, şəkli çıxdı. Firuzə İbadova, Firuzə xanım. Səməd Səmədov. Və Almaz xanım Orucova. Çox sevilən Zeynalov. Rüstəm Zeynalov. Rüstəm, Rüstəm Zeynalov. Düşünürəm ki, çox maraqlı duetlər olacaq bugün və başlayaq. Səs vermədə eyni səs toplayan 3 sənətçidən biri yarışmanı tərk etdi. Üçünün də dəyərli səsləri var. Birazdan Nanəlidə. Zöhrə Abdullayeva keçmişdən gələn, heç kimə göstərmədiyi məktubu ilk dəfə Nanəlidə təqdim etdi. İlk ifaçı, gözəl müğənni, Zöhrə xanıma. Birazdan Nanəlidə. İlk duet, Firuzə xanım. Buyurun, Firuzə xanım İbadova və Səməd Səmədov. Ümumiyyətlə, duet necədir? Duet ortağınız bir-birinizlə alınacaq mı sizcə? Alınar. Cavanşir müəllim qısqanacaq bax bugünkü dueti. Mən şəxsən Firuzə xanımla mən bugün duet oxuyacağım. Mən böyük şərəf duyuram. Təşəkkür edirəm sizə. Dəxtim gətirib, dəxtəvərəm də. Cavanşir müəllimə buradan bir mesaj göndərmək istəmirsiniz? Cavanşir müəllimi salamlayırıq sizə. Alqışlayaq Cavanşir müəllimi. Buyurun, seçin. Elza İbrahimovanın gözəl bir əsəri var idi. Yadıma sən düşəndə. Elmina xanımın gözəl ifası. Bu mahnını birinci dəfə Elza İbrahimova Flora xanıma demişdi ki, sənin səsin üçün yazmışam, Floşum. Flora xanım, Elmira xanım oxuyandan sonra Flora xanım dedi, mən dahi bu mahnını heç vaxt oxumayacağım. Elədir mən. Düzdür Flora xanım. Gözəl bir mahnı yazmışdı Elza xanım. Beşli olsun Allah, o dünyasını bağışlasın ona. Mən gedən Ərəfədə. Mənə çaldı, dedim Elzin ki, mən gedim, qayıdım, sonra oxuyarım. Elə oldu ki, tez-tez zəngləşirdik. Məndən iki mahnının icazəsini aldı ki, olarmı bu mahnıları verim? Birini bu mahnını ki, indi Firuzə xanım oxuyacaq, onu Elmirə xanıma və ikincisini də bilməzdim İlhamə Kuliyevə. Alqışlar gəlsin, hamı.
Salamlayırıq buradan Azərbaycan səhnəsinin çox dəyərli sənətkarı, xalq artisti İlhamə xanım. Salamlayırıq sizi burada. Elmirə xanımın ifasında bu mahnını eşitdim və Elzi xanım zəng elədi ki, bu sənin mahnındır, sən oxu. Dedim, yox. O ifadan sonra mən ömründə oxumaram. O qədər mükəmməl. Çox sağ olun Firuzə xanım. Bir Elmirə xanımın ifasına siz dəyər verdiniz. Çox sağ olun. Və sonra nə qədər oldusa oxumadım. Bilirsiniz qızım, gözəl ifadan sonra nə qədər də gözəl olsa mənim ifam, o ifa öz əzəlliyində qalmalıdır. Elə ifalar var ki, o səsdən sonra onu təkrar eləmək düzgündür. Yəni, ağıllı bir müğənni olsa, ömründə təkrar eləməz. İndi qurban olma Allaha, ağıldan məni kəsər eləməyik de, o saat dedim, yox, ancaq bilməzdim, oxudum. Teşekkür ki, çox sağ olun, xatirələriniz paylaşdığınız için çox sağ olun. Bəli, buyurun, sən yadıma düşəndə. Sən yadıma düşəndə. Buyurun. Sən yadıma düşəndə Gül açar dünya gülə Aləm əlur səbirlə Sən yadıma düşəndə Gecə olsan, gecə olsan Çıxan ay çıxan Qarınlıqlar çəkilər Qarınlıqlar çəkilər Gecə olsan Gece olsa çıkar, ağa çıkar Karanlıklar çekiler, karanlıklar çekiler Gün olar, gündüz olar, gündüz olar Şefek yer düz dünya Bir dünyamı kavuşar, dünyamı kavuşar Sevinç dolu düz dünya Gün olar, gündüz olar, gündüz olar Şefek yer düz dünya Bir dünyamı kavuşar, dünyamı kavuşar Sevinç dolu düz dünya Kaş sesim sənə çatar Sən yadıma düşəndə Kaşınım sənə yetər Kaş sesim sənə çatar Sən yadıma düşəndə Mən təzədən Mən təzədən gələrəm Sevmək üçün həyata Sevmək üçün həyata Mən təzədən gələrəm, gələrəm Sevmək üçün həyata Sevmək üçün həyata Gün olar, gündüz olar, gündüz olar Şəfəq yer düz dünya Bir dünyamı qovuşar, dünyamı qovuşar Sevmək olar, gündüz dünya Gün olar, gündüz olar, gündüz olar Şəfəq yer düz dünya Bir dünyamı qovuşar, dünyamı qovuşar Qaranlıqlar çəkilər Gecə olsa Gecə olsa Ay çıxar Qaranlıqlar çəkilər Qaranlıqlar çəkilər Gün olar, gündüz olar, gündüz olar Şəfəq yer düz dünya Bir dünyamı qovuşar, dünyamı qovuşar Sevinç dolu düz dünya Gün olar, gündüz olar, gündüz olar
şebeke yer bizi ya. Bir dünya mı konuşan, dünya mı konuşan? Sevinç dolu düz dünya. Alkışlarınızla Edelweiss'ten alamak çekler Rıza Hanım'ın da. Teşekkür ederim. Buyurun Rıza Hanım. Mən də elə bil ki, Səməd'i yenidən kəşf elədim, belə. Allah haqqı. Mən bilmirəm. Bilirsiniz, insan, Flor xanım o gün mənə düzgün mənə irad bildirdi ki, sən tez, yəni sözümü deyilsən, yəni biraz gözdə fikirləş. Çox mən qəbul edirəm o sözü. Səsinə düşdüm. Çünki, yox, Səməd, Səməd o Firuzə İbadovun oxudu. Odur səbəb. Firuzə İbadovun oxudu. Sənə belə bir... O, düet ortağı lazımdır. Bu səsdir. Zöhrə xanım. Firuzə xanım, buyur. Can. Siz oturmuşsunuz Mərdəkanda, bağda. Səməddən xəbəriniz yoxdur. Səməddə bilirsiniz nələr var? Yəni mən çox sağ ol. Mən səni yeni bir Səməd kəşf elədim. Ləzzət elədi, doğrudan. Doğrudan mənə ləzzət elədi, sözün əsli mənasında. Gec deyil kəşf. Yox, gec deyil, yox, gec deyil. Niyə gec? Hələ bizlər, Bakı əhli, 70-dən sonra oxuyuruq. Tamam edirik, elə əlim-əlim. Sizi dəvət edəkmi bura? Hə, yaxşı. Buyurun. Yaxşı. Əlim-əlimi dəvət edirik bura, Nazim şiari ilə. İş burasındadır ki, Əli mənim deyir ki, 70-dən sonra oxuyuruq. Elnarə xanım deyir ki, 70-dən sonra oxuyacaq, sən indi necə bizə qiymət verirsən bəs? Onun da sözündə həqiqət var. Mən valla Əli mənimin yanında heç nə deyə bilmərəm, indi özünlə seçsə... Həyəcan var mı həyəcan? Əli müəllimin yanında, yoxsa ümumiyyətlə həyəcan həmişə var, istər Əli müəllimin yanında, istər səhnədə, istər bu cür gözəl peşəkar musiqiçilər, Ağacəbul Əli müəllim başda olmaqla dəyərli sənətkarlarımız oturublar sənə. Əlbəttə ki, həm həyəcan var, hər şey var. Nazım məni uzun illər toya aparıb, biləsiniz. Bəli, və orada həyəcanı üçün qoymuş qırağa. Amma bugün efirdir, efirdə ola bilər. Buyurun, seçin Əli müəllim, siz mahnınızı. Ne istəyirsən, mənim oğlum, mənim balam. Mənim balam, mənim əzizim. Mənim balam, nə olsun, hələ balamsan. Valla balamsan. Nazım, Ələkəbər Tağıyevin gözəl mahnısı var. Dinə bilmədim, necə deyək? Olsun, olsun, olsun. İlk defa sahilde gördüm onu ben. Gizli bir düşütme geçti kalbime. İlk defa sahilde gördüm onu ben. Gizli bir düşütme geçti kalbime. Çevirdi düşünü balık İstədim, dinə bilmədim, dinə bilmədim, nə edim, dinmədim. Bahar yaz dolandı payız, fikrimen silindi, geçmedi o göz. Aradım ben onu, bak da bak şadan.
bahçana. Hüsnünü her zaman ay salam yana. Tapmak istedim, tapabilmedim, görebilmedim, ne edeyim bilmedim. Ay gözü bahçana, görebilmedim, tapabilmedim, ne edeyim bilmedim. Biz toya çağrıldık bir akşam çağı. Bezenip gülürdü gelin otağı. Ben toya çağrıldım bir akşam çağı. Bezenip gülürdü konak otağı. Gören tek tanıdım ben o gözleri. Teşekkür ederim. Keçmişe qaytardı. O qədər, o qədər. Əli, heç nə itirməmisən. Bu illər səndən heç nəyi aparmadı. Eyni bir hərarət, eyni bir yanaşı, eyni bir cəlb edici. Çox sağ ol təbiətə ki, belə qaldın. Təbiət də, Əli, bu sənin bir də evdəki xanım uşqandı. Ha. Döşmə dönmə. Nazim, çox sağ olun. Sağ ol, çox sağ ol. Aha, Zərifan, buyurun. Böyük bir vəhdət. Çox sağ ol. Teşəkkür edirəm, çox sağ ol. Yaranıb. Ələkbər Tağıyev, Allah rəhmət eləsin. Sözləri Hüseyn Arifindir. İlk dəfə də ifa edib Külağa Məmmədov. Allah onu da rəhmət eləsin. Bəli, dəyərli sənətkarımız. Şad olsun. Çox sağ olun, Florxan. Siz də dəyərli fikirlərinizə görə, Zərifan, sizə də təşəkkürümüzü bildiririk. Zöhrə Abdullayeva. Keçmişdən gələn, heç kimə göstərmədiyi məktubu ilk dəfə Nanəli də təqdim etdi. İlk ifaçı, gözəl müğənni, Zöhrə xanım. Birazdan Nanəli də. Və növbəti duetimiz isə Almaz xanım Orucova və Rüstəm Zeynalı. Buyurun. Çox gözəl mahnılar səslənir Rüstəm Bayıqdan. Yenə də mən qeyd edirəm, elə hər zaman gözəl mahnılar səslənir. Əgər etirazın yoxdursa, mən istərdim böyük bəstəkarımız, lirik mahnılarımızın, belə deyək də, yaradıcısı, ürəyi, ruhu Oqtay Kazımovdan gözəl bir mahnı seçək. İnanmaram. Thank you.
aşık bülbüller öttü, karda kaldım gözüm kalıp yollarında. Değirler bana, uzdurlar mı sağlam sözlere, inanmaram, inanmaram. Özge birine gönül vermişsen, ben bu sözlere inanmaram, inanmaram. Aslında öyle, benim musiki durguzlu yerimden. Sağ olsun bizim milletimiz, sağ olsun bizim musikilerimiz. Sağ olsun Atatürk Analı. Almaz, çok sağ ol bizim. Sağ olun. Sizler minnettar. Sağ olsun. Değerli sağ olun. Sağ olun. Amaz Hanım, bu çekler sizin verirsem. Çok sağ ol. Çok teşekkür ederim. Teşekkürler. Alkışlayalım. Çok sağ olun. Cebrail benim, siz sağ olun. Bu günler aslında sizler için. Sağ olun. Sağ olun. Ben aslında bu eserim belə deyək də böyük ifaçıları olub, mən onları qeyd etməyə bilmərəm. Bizim böyük sənətkarımız Şövkət xanım Ələkbərova. Çox dəyərli xanım, gözəl xanım, səsi, avazı, insanlığı gözəl, Firuzə xanım. Mən sizə çox sağ ol deyirəm. Mən, Allah sizə var eləsin. Və mənim sənət yoldaşlarım, buradan hər birini salamlayıram. Bu mahnını
Aygün Bayramova da ifa edib. Değerli sənətkarımız. Aybəniz Haşımova da ifa edib. Onları da salamlayıram. Salamlayıram. Teymur Əmrah da ifa edib. Bəli. Həmçinin gözəl sənətkarımız Teymur Əmraha da mən buradan salamlarımı çatdırıram. Hər biri dəyərlidir, çox sağ olsun. Təşəkkür edirik. Çox sağ olun Almaz xanım. Amma mən bir söz deyim. Qızım, hamı oxuyub. Şövkət xanım şübhəsiz ki, hamı nə oxuyubsa möhürdür. Amma sən bugün Almaz kimi oxudun. Orada öz boğazını, öz ürəyini, öz sözünü, öz duyumunu, öz obrazını və Azərbaycanın milli sərvəti olan musiqimiz Üzeyir bəyin musiqilərini dedirsən burada. Rüssəmi bir də bura dəvət edə bilərəm. Rüssəm, bir də bura gələ bilərsən zəhmət olmasa. Əziz dostum, bura gəl. Ümumiyyətlə, istəyirəm ürəkdən alqışlayasınız bu insanı. Əlim, əlim. Gücbəlayla evdən gətirmişəm. Yox, hiss eləyirəm. Doğrudan gücbəlayla gətirmişəm. İstərdim ki, sadəcə olaraq bir bədaiyyətən bizə bir şey ifa eləyəsən də. Kiçik bir şey. Ürəyin istəyən mahnı. Ürəyin necə istəyən. Girdim yarın bağçasına çiçəklər açmış Ay ermedim üreğime yaralar sındırmış Girdim yarın bahçesine çiçekler açmış Yaralar sındırmış Gel, gel, gel güzelim gel Sevirem seni Yar, yar, yar Eğer kismetim olarsan Alırım seni Eğer kismetim olarsan Alırım seni Eğer kismetim olarsan Alqışlayaq. Çox sağ olun. Bəs xanım, buyurun. Və Könül xanım Kərimova. Hə, Könül. Hansı mahnını oxuyaq? Siz necə məsləhətdir? Gəl belə eləyək də. Bizim dünya şöhrətli müğənnimiz, əzizimiz... Zeynəb xanım Xanlarovanın repertuarından bəs nə deyim mahnısı Süleyman Rüstəmin sözlərinə musiqisi də Zeynəb xanımın da Alqışlayırıq, salamlayırıq buradan çox dəyərli sənətkarımız Azərbaycanın xalq artisti Zeynəb xanım Xanlarova qarşınıza baş əyirik təşəkkür edirik bizə bəxş etdiyinizə gözəl mahnılara görə var olun bir uşağa mahnını necə sevdirmək olar uşaq Azərbaycan bir balası dünyaya gələn kimi Zeynəb Xanlarovanı sevir Bu, Azərbaycan balasının qanıdır, bu sevqidir. Nəinki uşaq, mən şəxsən bir muğam ifaçısı kimi hansı ölkədə oluram, sağ olun, inanın mənə səmimi deyirəm. Hamı Zeynəb xanımı soruşur, bunu mən o qədər doğru deyirəm ki, inan mənə, Allah'a and olsun. Və bir məsələ var, bunu xüsusi olaraq vurgulamaq istəyirəm. Türkiyədən məsələn gəlirlər, deyirlər, deyək, belə çıxışlar elədik. İnanın, mən uzun illər Türkiyədə yaşamışam.
Azərbaycanın adı gələndə yalnız və yalnız Zeynəb Xanlarovanın adı gəlir. Bu gündə hələ də bu belə bu böyük bir faktor. Olmasın ortada hicran demeyim,
bəs nə deyim? Sən canımsan gözəlim, sən canımsan gözəlim, gözəlim sən gözəlim. Özümə bəxtəvər insan deməyim, bəs nə deyim? Çiçekler sizindi. Alkışlarınızı da işte. Çok sağ olun. Çok sağ olun. Sağ olun. Çok sağ olun. Ve yeri gelmişken istedim ki bak bu məqamda mesela Zeynep Hanım Xanlarovanı değerli sənətkarımızın bu mahnını ifa ettiğini bir o güzel rəqsiyle şurada rəqsiyle de baxaq ekranda monitorda. Ne cadı gözüm, senin icranına ben ne cadı gözüm.
vermədə eyni səs toplayan 3 sənətçidən biri yarışmanı tərk etdi. Üçünün də dəyərli səsləri var. Bir az da Nanəlidə. Növbəti ifamızı isə Zövrə xanımla Fəda xanımı bura dəvət edirəm. Buyurun. Yeri gəlmişkən söyləyim ki, Zövrə xanım çox gözəlsiz. Çox sağ olun. Maşallah. Fəda xanım alışmışıq belə, belə də çox belə dəcəl uşultaq uşaqları kimi mənim zaman belə o saçı ilə bir çox qaysa. Amma həqiqətən gözəlsiz hər ikinizdə. Buyurun. Mahnıları seçək. Buyurun Zəhra xanım, mən siz seçin. Mən seçmişəm, bilmirəm Fədayənin fikri nə olacaq. Baxan kimi seçdiniz, hə? Mən seçmişəm, böyükdən böyük bəstəkarımız, Üzeyir bəyin yadigarlarından biri, Hacı xan Məmmədovun musiqisi, sözləri. Allah rəhmət eləsin, Zivər xanım Ağayevanın. Allah rəhmət eləsin. Gəlin aldatmayaq bir-birimizi. Hə? Razısan? Razıyam, çox güzəl. Buyurun. Anladı. Thank you.
unutmak için birbirimizi, avutmak için kalbimizi, aldatmayarak birbirimizi, unutmak için Cəbrəm əlim, Hacı xan Məmmədovun bəstəsi idi. Və şəxsən Hacı xan Məmmədovun belə bir əl yazması arxivdən Zöhrə xanım bizə bəxş elədi, təqdim elədi. Çox gözəl. Məhz Hacı xan Məmmədovun arxivdən sizin üçün yazdığı 14 mahnıdan ikisidir burada. İstəyirdim, xatirənizlə paylaşasınız. İstəyirdim, bax, bu göstərək biz. Bu cür dəyərli bəstəkarın öz... Hacı xan Məmmədov. Əl yazması. Bəli. Kağızın üzərində çox ilk maraqlı. İfaçı. İlk ifaçı, gözəl müğənni. Zöhrə xanım. Zöhrə xanım. Nə qədər gözəl xatirələr var və... Deyirəm ki, kaş bizdə, kaş mən də o dövrdə yaşayaydım. Bu cür sənətkarlarla bir dövrdə yaşayaydım. Valla bu Nikolay dövrüdür, Fədaya, 96-cı ildir. Mən demirəm Nikolay dövrüdür. Mən demirəm Nikolay dövrüdür. Amma mən, mənim dövrüm deyil də, mən o dövrdə... Mən fəxr edirəm ki, əlbəttə, məsəl üçün... Bizim yenə də sənətkarlarımız var. Flora xanım kimi sənətkarlarla eyni dövrdə yaşadığım üçün də fəxr edirəm. Amma mən istəyərdim bir Şövkət xanım olan dövrdə yaşayım. Rübabə xanım olan dövrdə yaşayım. Bax, belə bəstəkarlarımız olan dövrdə yaşayım, kaş. Amma bu dövrümüzə də şükürlər olsun. Azərbaycan sənətinin əməkdarı Zakir Əliyev və Azərbaycan sənətinin gözəl sənətkarı Elnarə xanım, fikrə getdiniz. Elnarə Abdullayeva və Zakir Əliyev. Burada əsasən bəstəkar mahnıları, xal mahnıları. Amma mən istəyirəm bizim gözəl xal mahnılarından biri olan
Amma əslində bu bence Cabbar Qaryağdıoğlunun yazdığı mahnıdır bu. İrəvanda xalq almadı. Yani xalqımız da bu mahnını çox sevir. Arzulayırıq ki o ifadəyə. Nə deyirsən? Nə deyim? Nə deyirsən? Bilmirəm mən. Gəlib Cabbar müəllimə deyib ki, elə bir gəlini tərif elə ki, nişanəsin də deyib. Bu mahnı belə yaranır. Təşəkkür edirik Zeyrək xanım. Buyurun. Sensiz en nazlı
Yarım değil mi? Koşan üzüm
Teşekkürler, teşekkürler. Çok sağ olun. Bugünkü ifama 5. Alkışlayalım, alkışlayalım. Azərbaycan Əmək və Sosial Münasibətlər Akademiyasından gələn tələbələr, bir özünüzü yaxşı-yaxşı alqışlayın. Azərbaycanın gələcəyi sizin kimi gənclərin əlindədir. Sizə uğurlar və müvəffəqiyyətlər arzu edirik dərslərinizdə. Yeri gəlmişkən, bu çiçəkləri istəyirəm sizin alqışlarınızla Edelweiss-dən. Çox dəyərli. Çox sağ olun. Və səs verməni başlayırıq. Zöhrə xanım, başlayaq mı sizdən? Kim var ikisi ki bir nəfərə taşıyam, amma mən onu doğrudan çox istəyirəm. Özü mənə dedi ki, çətinlik çəkirsənsə, məni şəkilimlə atıb duyurum. Bala bağışda özün dedin, məni çətin vəziyyətdən qutardın. Gönül Kərimova səs verməyə gedir. Ərkim zakirə çatır, ona görə ki, sinif yoldaşımdır, həm də qrup yoldaşımdır, öpürəm. Mən həmişə öz fikrimdə qalıram və şəkir olam. O qədər gözəl müğənnilər, əziz, yaxın, neçə illərdir çiyin-çiyinə verib, el şənliklərində, konsertlərdə iştirak edirik. Çətinlik çəkirsən, xərcəllər çəkirsən ki, kimin şəkilini atasan, amma kiminsə şəkilini atmaq lazımdır. Mənim sinif yoldaşım var. Qulaqla məktəbdə bir yerdə oxumuşum, Könül xanım. Öpürəm Könül xanım səni. Hər kim Könülə çatır, ona görə Könül xanım yazır. Könül çox istəyirəm. Bağışla. Heç bir səbəbi yoxdur, sadəcə olaraq fədayanaqdır. Olanlara irad tutur, ona görə biraz, bilirsiniz, mənim xoşum gəlmir belə şeylərdən, ona görə, yəni başqa bir şey yox. O bizim gözəl müğənnimiz Almaz Orucovadır və belə bir fikrə gəldi ki, Almazın şəkinin, yəni bilmirəm, düz edirəm, düz eləmirəm. Almaz olur, alınır. Burada o qədər gözəl ifaçılarım, hamısı da mənim dostlarımdır. Çox istəyirəm bu insanları. Yəni, bu o demək deyil ki, mən Nazimin ifasını bəyənirəm, əsla. Amma bu düz yarışmalı, düz istəyirəm. Dövmə yenə deyək, şəkili atılmalı insanlar var. Qulağına da şəkili atıram. Bilirəm ki, o məndən ikimiz.
sənətinə də, mədəniyyətinə də çox, çox böyük hörmət olur. Çox, çox üzr istəyirəm və atıram. Səbəbi Qutumuz gəldi və hal-hazırda hörmətli tamaşaçılar, hörmətli ekspertlərimiz, qutudan mən də maraqlıdır, nəticə necə olacaq? Beləliklə, Rüstəm Zeynallı. Zöhrə xanım Abdullayeva. Nazim Şiari. Zakir Əliyev. Bəsti Sevdiyeva. Rüstəm Zeynallı. Əli Mirəliyev. Fəday Laçın. Könül Kərimova. Almaz Orucova. Nazim Fişari. Beləliklə, sonda ekspertlər sözlərini deyəcəklər. Səs vermə nəticələrinə baxaq. Hörmətli ekspertlərimiz, Flora xanım, Ağac İbrahim müəllim, çox gərgin bir mübarizə gedir. Bilmirəm, necə seçim edəcəksiniz, amma bu üç ifaçı arasında bir seçim etmək lazımdır. Bir-bir söyləyəcəm, bir daha təkrar edirəm. Bəsti xanım bir səs, Zöhrə xanım bir səs, Əli müəllim bir səs, Zakir müəllim bir səs, Könül xanım bir səs, Almaz Rucova bir səs. Enar Abdullayevanın adını nəsə atmayıblar. Yaxşı qruplaşmadı. İki səs, hörmətli ekspertlərimiz, iki səs Fəday xanım Laçına gəlib. İki səs Rüstəm Zeynallıya gəlib. İki səs Nazim Pişariyə gəlib. Və söz sizindir, seçim sizindir. Bu üç şəxsin içərisindən birini, ifaçını təbii ki sizin qərarınızla istəyərdik ki, bir son nəticəyə gələsiniz. Bu üç sənətçi arasında olan sizin seçiminizdir. Bunları götürürük.
hazırdır. Xahiş edirəm, Nazim Şiari buyursun bura. Alqışlarınızla. Fəday xanım Laçın, buyurun bura. Yanaşı durun. Və Rüstəm Zeynalı, buyurun. Bu üç dəyərli sənətçi arasında təbii ki sizin son fikriniz, ekspertləriniz olaraq son fikrinizi istəyərdik. Çox zordur. Çox çətindir, bəli. Seçmək, çünki bu üçünün də dəyərli səsləri var və çox zordur. Ancaq bir təskinlik var ki, siz deyirsiniz ki, burada ifa yarışı deyil. Deyil. Orada yaxşı otururdu. Ancaq burada bizə çox çətindir. Rüstəm, xala qurban, balamsan, demin ki, gücümüz sizə çatdı. Çox dəyərli səsiniz var, çox dəyərli səsiniz var və sənətdə sizin böyük bir rolunuz var, töhfəniz var. Ancaq burada siz o sözü yadımdan çıxdı, əsəbləşirəm, hazırlıqsızsınız. Burada hazırlıqsızsınız, balamsan. Əvvəl Almaz xanımı dəstəkləməyə gəldiniz. Çünki sizi və Almaz xanıma siz repertuar seçəndə bildim ki, ona reverans elədiniz o repertuarı. Almaz xanımı seçəndə siz onunla razı oldunuz, gentleman kimi. Və bu yarışda sizə az vaxt verilmişdi. Vokal imkanlarınızı göstərməyə. Bir məsələ var, Flor xanım. Mən Rüstəm Zeynalını niyə dəvət etdim bura? Rüstəm şəxsən bugün, məsələn, əgər səhnədə oxuyanlar varsa, bizim sevdiyimiz, pərəstiş etdiyimiz müğənnilər varsa, məhz onların çox dəyərli və başını and içdiyi bir müəllimidir. Yəni, bilirsiniz, burada ən önəmli məsələ ondadır ki, burada olan mahnılar, heç vaxt duet oxunmuyub. Bu bizim üçüncü verilişimizdir. Bircə büyünləri duet İrəvanda xalq almasından başqa bu mahnıların heç biri bugünə qədər duet ifa olunmuyub. Bu çox gözəldir. Flora xama dəstək oluram ki, Rüstəm konservatoriyada mənim tələbəm olub. Çox intellekti olan bir musiqiçidir. Onun işləri də həmişə sadəcə olaraq əgər bu İki nəfər belə bir vəziyyətdə qalanda, mən də Flora xanına həmfikirəm. Həmfikirsiniz. Rüstəm Zeynalı, xahiş edirəm, bura gəlin, zəhmət olmasa. Oğul, oğul. Buna görə çağırmışsın, nədə deyincə. Boynunuzu qucaqlayıram. Alqış çağır istəmək. Təbii ki, bu sənət yarışması deyil. Valla təşəkkür edirəm hər birinizə. Mən Məzlim Nanə. Səni çox istəyirəm, biləsən və burada əyləşən dəyərli Azərbaycanın sənətkarları da hər biri. Mən əvvəldə vurguladığımı bir daha təkrar eləmək istəyirəm ki... Təşəkkür edirik sizə, siz keçib otura bilərsiniz. Çox sağ olun. Çox sağ olun, təşəkkür edirik. Bir daha vurgulamaq istəyirəm ki, yaşca hər biri məndən böyükdürlər. Bu sənət, həm sənətdə də mən dəyərliyim. Və bu sənətkarlar haqqında mən heç bir söz deyə bilmərəm, çünki yaşım da çatmır, haqqım da çatmır. Ancaq o sözü söyləyə bilərəm ki, bu layihə çox gözəldir. Bu layihəni gəlib görən kimi çox sevdim, bu aranjmanı çox sevdim. Onsuz da mən Ağacəbrail müəllimin həməşə ifasını və onun aranjman görüşlərini həməşə sevmişəm. Və bu günləri də bizim aranjmanlarımız da, mən özüm də aranjmançı olduğuma görə bu aranjmanlardan bəhrələnib, qidalanıb, yeni interpretasiyanı gənc nəslə çatdırmağa çalışırıq. Flora xanıma da təşəkkürümü bildirirəm. Minnətdaram hər birinizə. Mən Natəvanla neçə illərdir, yəni bir yerdə çalışmışıq. Ona görə istəyərdim ki, Natəvan gəlsin. Natəvan Həbibi. Natəvan Həbibi, Rüstəm Zeynalı tərəfinə dəvət olundu. Təşəkkür edirik, Rüstəm. Buyurun yerinizə. Flora xanım. Sağ olun. Hörmət tamaşaçılar, biz sizinlə sağlaşırıq. Bugünlük bu qədər və buradakı ümumiyyətlə gözəl mahnılar bəxş etdiyiniz üçün dəyərli sənətkarlar və sənətçilərə təşəkkür edirəm. Bu alqışlar sizindir. Rüstəm Zeynalı, bir daha təşəkkür edirəm sənə. Çox sağ ol, əzizim. Və hörmətli tamaşaçılar, geyimə görə təşəkkürümü bildirmək istəyirəm. Zülfiyyə Sultan, inanılmaz əlçədə gözəl geyimlər bəxş edə bilərsə, makyajıma görə
Elnur, mənim əziz dostum, makyaj stilist. Elnur mənim əziz dostumdur və çox peşəkar vizajistdir və sənət nümayəndələri onu çox gözəl tanıyır. İstərdim ki, gözəl xanımlar məhz Elnura müraciət etsinlər və saç dizimine görə Pəriyə təşəkkürlər. Və əzizlərim, gözəl çəkilər bu imbaşı olundu. Edelweiss, təşəkkürlər. Sağ olun, gecəniz xeyirə qalsın, salamat qalın.